Tərtər rayonunun bir neçə kəndində su bartezyan quyularının elektrik naqillərinin oğurlanması barədə rayon polis şöbəsinə ərizə ilə müraciət olunub. Polis şöbəsində əməliyyat axtarış qrupu yaradılıb. Keçirilən əməliyyat tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Tərtər rayon sakini Xalid Tağıyev saxlanılıb. Araşdırmalarla onun aprel ayından etibarən rayonun 7 müxtəlif kəndindən 500 metr uzunluğunda elektrik naqilləri oğurladığı müəyyən edilib. Həmin şəxs polis şöbəsinə gəldikdən sonra etmiş olduğu cinayət əməlini səhmi formada etiraf etdi. Dindirilmə zamanı Xalid Tağıyev törətdiyi cinayət əməlini etiraf edib. O, oğurladığı kabelləri rayon ərazisində fəaliyyət göstərən metal qəbulu məntəqəsinə təhvil verib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Tərtər.